Sumqayıt şəhərindən olan 25 nəfər müəllim Təhsil Nazirliyi qarşısında etiraz aksiyası keçiriblər. Onlar Kanal 13-ün xüsusi müxbiri Teymur Kərimova bildiriblər ki, 9 il Sumqayıt şəhərində fiziki imkanları məhdud olan uşaqlara dərs keçiblər. Sentyabr ayında isə onlarla müqavilə imzalanmayıb, səbəbi isə büdcədə vəsaitin olmamasıdır. Cənab Prezidentimiz 2005-ci il sentyabrın mayın 11-də təsdiq edib inklüziv layihəni. İnklüziv layihə əqli və fiziki cəhətdən qüsurlu olan uşaqların sağlam uşaqlarla inteqrasiyası təhsil almasıdır. Biz də 2005-ci ildən layihəyə cəlb olmuşuq. 2016-cı ilin mayından bizə bildirdilər ki, siz sentyabr ayından işləmirsiniz. 2009-cu ildə layihə başa çatmışdı. Əgər layihə 2009-cu ildə başa çatmışdı, qanunsuzluqla götürülmüşdürsə, 11 ildə 11 dəfə yoxlama olubdu məktəblərdən. Necə bunu görməyiblər? Ya siz neçə ildə işləyirdiniz? Mən artıq 9-cu ildə orada işləyirəm. İndi bəs neçə aydır xəbər veriblər ki, bura? 7 aydır. 7 aydır ki, layihə dayanır. Bəli. Neçə müddət siz müraciət edirsiniz bəs? 7 aydır müraciət edirik, amma heç bir nəticəsi olmuyor. Maaşı almışıq sentyabr ayına qədər. Artıq ondan sonra almamışıq. Biz alternativ yerləşdirmirik. Biz qalmışıq havada. Mənim gəlmə olunca mən çəkəmək. Mən ictimaiyyət üçün. İctimaiyyət üçün də çəkmək olar. Xanımlarla söhbət eləyəcəyik və müvafiq şöbələrin rəhbərlərini danışacaq. Araşdırma aparmandan sonra onlara cavab veriləcək. Təşəkkür edirəm. Sağ olun. Gəl, studiyada.